İndi Ermənistan hakimiyyəti sadəcə teatr tamaşası göstərir. Şübhəsiz ki, Ermənistan Azərbaycanın ərazi bütövlüyünü rəsmi səviyyədə tanıyacaq. Bizim başqa yolumuz da yoxdur. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bu sözləri düymənin basılması verilişinin efirində separatçı rejimin deputatı Metaxa Akopyan bəyan edib. Bunu söylemek için bir pagoni tank koşum ketmeyi okuyor. Kaçı martu, poğutsayın, kam kuchi anuş aperini. Azərbaycan hakimiyyəti bəyan edir ki, sülh sazişinin imzalanması vacibdir. Paşinyan bütün bunları imzalayacak ve Azərbaycanın ərazi bütövlüyünü tanıyacak. Bu artık bəllidir, deyə o bildirib. İm arta haytans barıçı da kriminal elementleri kam kuchi anuş aperini. Biz arta haytans çitirli ilan barıçı. Ama ilan barıçı. Altyazı M.K.